İbrahim Abadji'dən sonra Qarabağın daha bir futbolcusunun komandadan ayrılacağı ilə bağlı məlumatlar yayılıb. Birləşmiş Ərəb Əmirlikləri klublarından biri Abdullah Subri heyətinə qatmaq istəyir. Dubai təmsilçisinin 30 yaşlı yarı müdafiəçi üçün təklif göndərdiyi və mümkün transferi üçün böyük məbləğdə ödəniş etməyə hazır olduğu bildirilir. Qarabağın baş direktoru Əmrah Çəlikəl verdiyi açıqlamasında bildirib ki, nə Abdullah Zübrə, nə də Qarabağ klubuna belə bir təklif olunmuyub. Qeyd edək ki, Zubir 2018-ci ildə Lens klubundan Qarabağa transfer edilib.